İngilis dilini öyrənmək istəyirəm, öyrənə bilmirəm deyirsən, amma bu videodan sonra deməyəcəksən. Diqqətlə qulağa as. Əvvəlcə videonu bəyən, kanala abunə ol, amma dostlarınla paylaşma. Videonun əvvəlində dediyim cümləni çox adamdan eşidirsən. Əslində niyə bu belədir? Sənin öyrənməyinin hazırda məcburiyyət yoxdur. Rahatsan deyə öyrənmirsən. İndi sənə bir şey deyəcəm, bax buna fikir ver. Bax, döyüşçüdə döyüş bacarığı var. Rəqiblə döyüşməyi onun bacarığının dilidir. Bir-birini başa düşürlər. Hansı zərbəni atanda ondan necə qorunmağı bilirlər. Şahmatçı da xarici biri ilə oynayır, amma onun dilini bilmir. Qarşılıqlı oynayırlar və oynadığı gedişlər bir-birinə danışır. Bir də belə düşün ki, sən qarşındakı insanın da dilini bilirsən. Məsələn, ni də döyüşürsən, sənin rəqibinin məşqçi ona kənardan deyir ki, bu zərbənin adı onu vur. Sən onun danışıq dilində bilirsən deyə, artıq özünü qoruya biləcəksən. Bax, bu biznesdə də belədir. Satışı bazarmayan insan biznes yarada bilməz. Uğurlu olmaq üçün bacarıq dili mütləqdirsə, qarşındakının danışıq dili də bilmək ondan daha vacibdir. Hazırda biznesin deyil, ingilis dilidir. Nə bəhanə gətirirsən, gətir, bu belədir. Öyrənməlisən bunu. Yəni ki, sənin planın yoxdur deyə öyrənmirsən, gecikdirirsən, lazım gələndə öyrənərəm deyib boş gəzirsən. Çalış vaxt itirmədən indidən bunu elə. Çünki sənə şansın nə vaxt gələcəyini bilmirsən. Uğurlu olmaq istəyənlər profildəki linkdən mentorluq proqramına yazılsın. Sənə maaş almaq, yox, pul qazanmaq yollarını öyrədirəm. Videonu bəyən, kanala abunə ol, amma dostlarınla bölüşmə.